Biz öz pulumuzdan hər bir şeyi çəkdirmişik. Hər bir şeydə, hər bir şey öz pulumuzdan, öz əməyimizdən çəkdirmişik. Jurnalistə gətirib orada müftə ev verirsən. Mənim öz qanunumla tikdiyim evi elə pul verirsən ki, mən gedib Sulu Təpədən ev ala bilmirəm. Qayıl qəsəbəsinin bir qrup sakini evlərinin taleyindən narahatdır. Səbəb isə bir müddət əvvəl yaşadıqları ərazinin dövlət planına düşməsi ilə bağlı aldıqları xəbərdir. Neft quruqlarının olduğu ərazidə yaşayan sakinlərin dediyinə görə, bu yaxınlarda dövlət neft şirkəti onları məhkəməyə verib və yaşadıqları ərazinin şirkətə məxsus olduğu məhkəmə qərarı ilə təsdiqlənib. Bizə də elə bir götürüb çölə töyməsinlər, elə bir qiymət pul versinlər, ala bilək, tapaq ala bilək, bildiriş versinlər. Əsas bilim ki, mən nə vaxt köçürəm. Evdə 2 dənə qocam var. Mən gərək o qocalara ev alam. Öz atamı, anamı, öz əlimdən aparıb qocalara. Mənə bu sərf eləyir burada yaşamaq. Həyətim var, yenə paltarını yuyub qocası səhərirəm. Mən aparırıb, gedib haralardan almalıyam. Mən pulumu verməsələm, mən o pulu ev ala bilməsəm, mən çıxmayacaqdım. Bizi niyə köçürdülər, nə səbəb? Yaşıllaşmaqdır, bu qədər boş yer var, yaşıllaşdırdı. Dərdimiz çoxdur. Özdə heç bir qanuna da rəyət olunmaz. Burada mən demişəm, kim çıxsa da biz çıxmıyoruz. Mən çıxmıram. Ermənistan qaçqınlar. Yaşında torpaqlara geri bizi göndərsinlər Ermənistana, gedək yaşayaq Ermənistanda. Əgər şəhərə bizim haqqımız yoxsa da yaşamağa, şəhərdə haqqımız yoxsa bilə mülk salmağa. Onu göndərsinlər Ermənistana, gedək yaşayaq Ermənistanda. Ya köçürsün, yedirsinlər ki, gedmir. Biz də ona boş deyək, yağmurdur, yeyək, bir çarə elə göylərimizə. Sakinlər deyir ki, əgər evlərini qanunsuz tikiblərsə, bəs niyə onların yaşadıqları ərazilərə küçə adları verilir? Qanun yol işləmir, qanunsuz yol işləyir. Ona görə də bu boyda bayıl tikildi, qutaldı. Bu boyda tikintidən heç kimin xəbəri yoxdursa, deməli dövlətin heç nədən xəbəri yoxdur. Səbail rayon icra hakimiyyətinin sözçüsü Meydan TV-yə bildirib ki, bayıl ərazisindəki evlərin köçürülməsi ilə bağlı deyilənlər həqiqətə uyğun deyil. Hansı bir bayıl sahəsində yaşayan bir şeyin təxəyyülüdür, deyim nədir? Ola bilər haçansa olsun, nəsin, bugün orada köçürülmə yoxdur və bu günləri həmin ərazidə köçürülmə nəzərdə tutulmayır. Dövlət qərarı olmursa, bu boş söhbətdir. Hansısa sakin haradasa nəsə deyibsə, o söhbət deyil. Dövlət Neft Şirkətinin mətbuat xidmətindən isə məsələyə aydınlıq gətirmək istəməyiblər.